Artroz xəstəliyinin profilaktikası ilə məşğul olmaq üçün ilk öncə bilməliyik ki, ümumiyyətlə artroz nədir? Artroz oynaq qığırdağının deformasiyası deməkdir. Yəni, oynağın səthinin hamarlığı pozulur və hərəkəti zamanı, deformasiyalar zamanı oynaq hərəkəti ağırlı olur və bir qədər ağırlaşdıqdan sonra ümumiyyətlə hərəkət məhdudluğu əmələ gəlir, hərəkətin kontrakturası, oynağın kontrakturası baş verir. Bundan çəkinmək üçün birinci növbədə xəstə ilk öncə əzələ və vətər bağ aparatının elastikliyini normal şəkildə saxlamalıdır. Əgər nisbi pozğunluq varsa bunları bərpa etməlidir. Bunu necə edə bilər? Oturaq həyat tərzindən aktiv həyat tərzinə keçməklə və bunu da qəflətən etməmək şərti ilə, çünki uzun illər boyu oturaq həyat tərzində yaşayan insan qəflətən aktiv həyat tərzinə keçdikdə ikincili olaraq oynağın qeyri-adekvat fiziki yüklənmə nəticəsində zədələnməsi baş verə bilər və vəziyyət daha da ağırlaşa bilər. Bunu ancaq mütəxəssis deməli, göstərişi ilə, rəyi ilə etsəniz daha gözəllər, ancaq xəstə özü evdə də bu işlə məşğul ola bilər. Oturub qalxmaqla, yerdə əyləşib qalxmaq vasitəsilə, onurğanın elastik hərəkətləri ilə və bir çox vətər və bağ aparatının elastikliyini artıran gimnastika hərəkətləri var ki, bunların vasitəsilə insan artrozdan yayına bilər, qaçına bilər. Oynaqlarda hərəkət zamanı yerdə oturub qalxan zaman oynaqda şıqıltıların əmələ gəlməsindən qorxmaq lazım deyil. Bu, hətta ilkin etapda normal bir halda sayıla bilər. Çünki hava qabarcıqlarının partlaması orada baş verir. Ancaq sonrakı etaplarda artıq bu səslər kəsilir və oynağın qığırdağında pompaj vasitəsilə sinovial mayının artması ilə artıq baş verə biləcək deformasiyanı bununla önləmək mümkün olur.